Təhsil Nazirliyinin dəstəyi və 2 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin təşkilatçılığı ilə növbəti layihəyə start verilib. Azərbaycan Vətənimdir adlı rəqs müsabiqəsinin keçirilməsində əsas məqsəd xalq rəqslərinin təbliği, tanınılması, milli xüsusiyyətlərinin aşılanması ilə yanaşı, gənclərə öz istedadını göstərməyə imkan yaratmaqdır. Müsabiqə Respublika üzrə Uşaq Gənclər İnkişaf Mərkəzlərinin dərnək üzvləri və xarici ölkələrdə fəaliyyət göstərən azərbaycanlı uşaqların rəqs kollektivləri arasında təşkil olunmuşdur. Müxtəlif yaş kateqoriyalarını əhatə edən müsabiqə Azərbaycan Xalq Rəqsləri nominasiyası üzrə 2 mərhələdə keçiriləcək. Üç yaş qrupu üzrə təşkil olunan müsabiqələr 2 mərhələ üzrə davam edəcək. Birinci mərhələ 15 mart 30 aprel tarixlərini əhatə edir. Bu mərhələdə seçilmiş rəqs videoları 2 nömrə Uşaq Gənclər İnkişaf Mərkəzinin elektron ünvanına göndərilməlidir. İkinci mərhələ isə 1-28 mart tarixlərini əhatə edir. Virtual şəkildə təşkil olunmasına baxmayaraq, yarışmanın sərhədlərinin genişliyi rəqabətin də güclü olacağının göstəricisidir. Öz istedadını nümayiş etdirmək istəyənlər şərtlərə uyğun olaraq müraciət edə bilərlər. İştirakçılar müsabiqəyə tək və ya kollektiv şəkildə qatıla bilərlər. Həmçinin göndərilən videolar 3-5 dəqiqədən artıq olmamalıdır və iştirakçı müsabiqəyə yalnız bir video üzrə qatıla bilər. Videonun əvvəlində isə iştirakçı özünün təqdim etməlidir. Ad, soyad, yaşını və təmsil etdiyi ölkənin, müəssisənin adını qeyd etməlidir mütləq. Mart ayında başlayan müsabiqə 28 may tarixinə dək davam edəcək. Natəvan Abbaslı, Allah Şükür Verdiyev, Səhər Çağı.